Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. İranın Bakı səfiri erməni kilsəsində foto. İranın Azərbaycandakı səfiri Seyid Abbas Musəvinin Tehranda erməni kilsəsində bayram tədbirinə qatılması ilə bağlı görüntülər yayılıb. Axaraz xəbər verir ki, fotoda Musəvi erməni rahiblə birgə tort kəsir. Səfirin ermənilərlə səmimiliyi, onlara qardaşcasına münasibəti sosial şəbəkələrdə müzakirəyə çevrilib. Qeyd edək ki, Seyid Abbas Musəvi məsləhətləşmələr üçün hazırda Tehrandadır. Ancaq foto Musəvinin hazırki səfərinə aid deyil. Musəvi erməni kilsəsində bayram tədbirinə 3 il öncə qatılıb. Görüntülərin yayılmasının səbəbi isə İranın və onun səfirinin Ermənistana münasibətini göstərməkdir. Qarabağdakı qondarma qurumun Rus icması Azərbaycandan Putinə şikayət edəcək. Qarabağdakı qondarma qurumun Rus icması Azərbaycandan Putinə şikayət edəcək. Konkret AS xəbər verir ki, bu barədə erməni mətbuatı məlumat yayıb. Bugün məlum olub ki, Qarabağdakı qondarma qurumun Rus icması Rusiya prezidenti Vladimir Putinə şikayət məktubu göndərməyə hazırlaşır. Bu icmada artıq 2500 Slavyan var. 2015-ci ildə 264 Slavyan var idi. 7 il ərzində demək olar ki, 10 qat artıblar. Demoqrafik vəziyyəti yaxşılaşdırmaq üçün bu adamları təcili olaraq Rusiyaya göndərmək lazımdır. Onların Rusiya boyda nəhəng dövlətləri var, nə gəzirlər Azərbaycan torpağında. Bu il mart-aprel aylarında Qarabağda 2-3 günə. Açıqlama. 2022-ci ilin dekabrında Bədnam SSR adlı imperiyanın yaradılmasının 100 ili tamam oldu. Və nə yaxşı ki, Ukrayna xalqı və dövlətinin də Rusiya təcavüzünə var gücü ilə sinə gərməsi nəticəsində Vladimir Putin başda olmaqla Kremldə toplanmış imperiyapərəstlərin həmin imperiyanı yeni bir ad altında bərpa etmək planı baş tutmadı. 2023-cü ildə isə məhz Sovet imperiyasının bundan öncə Çar Rusiyasının ərazimizə köçürtdüyü hayların hesabına qondardığı Dağlıq Qarabağ Muxtar Vilayəti adlı üzdən Raq qurumun əslində Azərbaycanın içərisində geç partlayan minanın yaradılmasının 100 illiyi olacaq. Bəs görəsən 35 il öncə partlamış və xalqımızın başına min bir faciə və fəlakət gətirmiş həmin minanın 2020-ci ilin 44 günlük savaşında sonrada qalmış törtöküntülərini, eləcə də qondarma status məsələsini bir dəfəlik tarixin zibilliyində dəfn edə biləcəyikmi? Düzdür, bu hərbi qələbəmizdən sonra ölkə başçısı İlham Əliyev dəfələrlə Qarabağdakı ermənilərin statusunun görbəgör olduğunu bildirib. Amma separatçı, işğalçı xislətli haykılar və beynəlxalq səviyyədə Rusiya, Fransa başda olmaqla bəzi qüvvələr hələ də status məsələsinin gündəmdən düşməməsinə çalışırlar. Mövzu ilə bağlı moderator AZ-a açıqlama verən politoloq Sülhəddin Əkbər bunları söyləyib. Azərbaycan düzgün geopolitik seçim etsə, bu il mart-apreldə Qarabağda 48-72 saat ərzində. Nə yaxşı ki, dünyanın geopolitik inkişafı həlledici mərhələyə qədəm qoyub. Və metropoliya kimi Rusiyanın Ukraynada strateji bataqlığa saplanması bizə imkan verir ki, Qarabağdakı məsələləri köklü şəkildə tam və qəti həll edək. Ancaq bundan ötürü Azərbaycan öz geopolitik seçimini düzgün etməli, geosiyasi oyunçularla öz yerli, lokal oyunlarını düzgün uyğunlaşdırmalıdır. Əgər biz bu geopolitik vəzifənin öhdəsindən gələ biləriksə, yəni düzgün seçim edib qalib, gələcək tərəfdə ola biləriksə, 2023-cü ildə bizim üçün bir fürsət pəncərəsi açılacaq. Hesab edirəm ki, mart-aprel aylarından başlayaraq bizim üçün uğurlu bir dövr başlanacaq və həmin vaxt biz çox qısa bir zamanda Qarabağdakı qalan problemləri çözməliyik. Yəni, bu hərbi siyasi bir əməliyyat olmalıdır. Necə ki, 2020-ci ilin payızında uğurlu bir zaman seçib BMT Təhlükəsizlik Şurasının məlum 4 qətnaməsini özümüz hərbi güc hesabına əsasən icra etdik və nəticədə de-facto durum yarattı. Ona bənzər şəkildə biz bu dəfə də düzgün geopolitik seçim edərək uğurlu bir zamanda, təxminən aprel ayında, hər zaman dediyim kimi, 48-72 saat ərzində məsələni hərbi cəhətdən həll edib. De-facto durum yaratmaqla Qarabağ və Şərqi Zəngəzurun nəzarətimizdə olmayan hissəsində tam nəzarəti bərpa edib, ondan sonra da bunun siyasi diplomatik nəticələrini təsbit etməliyik. Bizim qarşımızda belə bir kritik vəzifə durur. Və biz onun yerinə yetirilməsinə hər tərəfli hazır olmalıyıq, deyə Sülhəddin Əkbər vurğulayıb. Bakıdan Tehrana gedən Hesavropa Birliyat. İranın taleyi dəqiqdir şər. İranın Azərbaycandakı səfiri Seyid Abbas Musəvi məsləhətləşmələr üçün Tehrana gedib. Konkret AS xəbər verir ki, Seyid Abbas Musəvi İranın Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan ilə görüşüb. Səfir iki ölkə və ikitərəfli münasibətlərdə son hadisələrlə bağlı nazirə hesabat təqdim edib. Hesabat özündə nəyi ehtiva edir və ya Azərbaycandakı səfir İrana hansı məlumatları verib? 1.
Əvvəlki hesabatlar arasında Məşədi Agenturasının topladığı informasiya yer alsaydı, kimsə təəccüblənməzdi. İndi də hesabatda cüzi məlumatın olması məntiqlidir. Çünki DTX əməliyyatları ilə saxlanılan Tehran satqınları Farsların Azərbaycandakı şeyh şəbəkəsinin hamısı deyil. İndinin özündə də İslam Əhlibeyt aşiqləri pərdəsi altında İran yalanlarında gizlənənlər, cənnətin Fars bayrağının kölgəsində olduğuna inananlar var. Bəli, Molla rejiminin manqurtlaşdırdığı azərbaycanlılar çoxdur. Halbuki həmin rejim cənubdakı soydaşlarımıza divan tutmaqla məşğuldur. 2. Hesabatda qeyd oluna bilər ki, Azərbaycandakı Rus və Türk dayaqları Fars sütunlarını sıradan çıxarıb. Öncəki yazıda qeyd olunduğu kimi, Moskva-Bakı yaxınlaşması duyulmaqdadır və insanlar arasında yeni eseri qorxusu yaranıb. Lakin Azərbaycanda nüfuz sahibi olmaq istəyən digər ölkə Türkiyədir. İkinci Qarabağ savaşındakı dəstəkdən sonra Xalq Turan İttifaqının tərəfdarıdır, nəinki yeni sovetlərin. Bunun da elementar məntiqi izahı var. Orta əsrlərdə Osmanlı-Səfəvi İttifaqı qurulsaydı, Azərbaycanlılar Fars-Rus əsarətinə düşməzdi. Bundan başqa Qarabağ savaşlarının bünövrəsi eseri zamanı qoyulub. Ruslar bizim torpaqlarda hibrid erməni dövləti qurub, Zəngəzuru Ermənistana birləşdirib, Qarabağda haylar üçün muxtariyyət yaradıb. Rusiya 20 yanvar qırğını törədib, Xocalı soyqırımına dəstək olub və s. Hazırda Rus sülhməramlıların Azərbaycan ərazisində xidmət göstərməsi Bakı-Moskva əməkdaşlığını məcburiləşdirir. Türkiyənin də nüfuz dairəsi güclənməkdədir. Bu isə Kremli müəyyən güzəşlərə vadar edir ki, Bakını tam itirməsin. Söhbət hansı gücün kurasiyasına düşəcəyimiz yox, müstəqilliyimizi hansı qütbdə davam etdirəcəyimizdən gedir. İndiki siyasi xətt ikili standartlar səpkilidir. Belə ki, Rusiya ilə mehriban qonşuluğa paralel Qərblə də əməkdaşlığımız öz axarındadır. İran isə oyundan kənar vəziyyətdə qalıb. Baxmayaraq ki, ikinci ən böyük quru sərhədlərimiz olan bu dövlətlə regional iqtisadi layihələr icra olunur. Müəyyən təzadlar Azərbaycan ətrafındakı mübarizəni sezilən edir. Azərbaycan mediasında Rusiya tənqidi davam edir. Moskva-Bakı yaxınlığına isə xələl dəyməyib. İranın mühakimə olunması daha sürətlidir. Hətta sərhəddəki hərbi təlimlərinə eynilə cavab verilib. Prezidentin son çıxışlarında cənublu soydaşlarımızın hüquqları qabardılıb. Türkmənistan-İran-Azərbaycan qaz nəqli davam edir. Şimalcanın nəqliyyat dəhlizi istiqamətində işlər yolundadır. Hətta Rusiya, Azərbaycan və İran arasında vahid enerji sistemi layihələri mövcuddur. Bəli, Türkiyənin Azərbaycanda artan nüfuzu İran-Rusiya yaxınlaşmasını sürətləndirib. Odur ki, bu mehribancılığın tək səbəbi sanksiya Qərbin parçalanma planları deyil. 3. İran səfiri ermənipərəst Abdullahyanı Azərbaycandakı abu-havadan agah edib. Ermənistanı qırmızı xətt adlandıran Tehranın tək yolu Azərbaycanda qondarma rejimi yaratmaqdır. Lakin Bakı nüfuzlarının ən güclü dövründə Talış Muğan qondarmasının fiyaskosu, nardaran uğursuzluqları onları bu işdə tələsdirmir. Həm də indi Azərbaycanda İrana nifrət var və müsəlmanların hamısı şey deyil. Belə olan halda onlar təriqət davası salmağa çalışacaqlar ki, bu da boşa çıxacaq. Çünki Azərbaycan tolerant ölkədir və burada bütün dinlərə, məzhəblərə hörmət var. Yahudi və dağ yahudilərinin sinagogları, pravoslav və katolik kilsələr, sünnişiyə məscidləri buna isbatdır. Həmçinin ölkədə deizm və ateizm cərəyanları da geniş yayılıb. Odur ki, zəncirli Fars şəbəkəsi maksimum flashmob iqtidarındadır. Ona isə icazə var. O ki, qaldı İranın Azərbaycana hücum ehtimalına, dünyanın işin bilmək olmur. Amma belə həmlədən sonraki İranın taliyi dəqiqdir. Bu gedişlə Farslar ancaq Fars yaxud Oman körfəzinin sahillərini görəcəklər. Araz çayı ilə Xəzər dənizinə xəritədən baxacaqlar.